Əziz balalarım, hər vaxtınız xeyir olsun. Balalarıma, nənuz qurban. Tofiqin sizə ehtiyacı var. Tofiq üçün vəkil tutmuşuq. Vəsaitə ehtiyacı var Tofiqin. Bilirəm, hamı şillə ilə üz qızardırıq. Mən necə, siz də belə. Ancaq imkan dairəsində kimin mümkünü var, Tofiqə hürmətli əlini uzatsın, Tofiq üçün bir vəkil tutay, qoy uşağı zindandan qurtaraq. Tofiqin sizə ehtiyacı var. Xahiş edirəm bir ana kimi. Xahiş edirəm sizdən. Tofiqə əlinizi uzadın. Tofiqi zindandan qurtarın. Tofiqin sizə ehtiyacı var. Mən də belə çox da əyilən nənələrdən deyiləm. İntihası məcburiyyət qarşısında. Yenə imkan dairəsində nənə qurban. Bir təhər eləyim də. Tofiqin zindandan qurtarın. Sağ olun, çox sağ olun. Hürmət elədiniz də, eləmədiniz də sağ olun. Kimin imkanı, mümkünü var, eləyər. Tofiq sizə güvənir. Tofiqin sizə ehtiyacı var, mənim də. Sağ olun. Allah köməyiniz.